Bismillahirrahmanirrahim. Ya Rahmanu Ya Rahim. Esselamu aleyke ya Ebu Abdillah. Şehitlerden, bütün şehitlerden İmam Hüseyin Aleyhisselam'a, şehitler serverine salam göndereceğim inşallah. Yebne Zehra hak diyenlerden salam olsun sana. Yebne Zehra hak diyenlerden salam olsun sana. Çünkü eşk üzde ölenlerden salam olsun sana. Ey eden hak cephesinden can feda kurbanlarım. Ey eden hak cephesinden can feda kurbanlarım. Cəbhələrdən can verənlərdən salam olsun sənə. Ey şəhidlər rəhbəri, ey şəhidlər rəhbəri, ey sərvəri azadqan. Gəlməyib cismi tənlərdən salam olsun sənə. O şəhidlərin ki cənazələri para-para gəldi. O şəhidlərin ki cənazələri tapılmadı. Siz görün Kərbəlada Əli Əkbərin cənazəsi də nə haldaydı. Qasımın cənazəsi nə haldaydı, para-para idi. Zeynəbə təqlid edib Mola, şəhidlər madəri. O şəhid anaları ki başlarına qara bağlayıblar, xanım Zeynəb kimi. Zeynəbə təqlid edib Mola, şəhidlər madəri. Oğlunu qurban edənlərdən salam olsun sənə. Verdi dünyaya əbəl fəzlin şəhamət dərsini. Qolları təndən düşənlərdən salam olsun sənə. Hazreti Əbülfəz ağa kimi qolları təndən düşən şəhidlərimiz də var. Verdi dünyaya Əbülfəzlin şəhamət dərsini. Qolları təndən düşənlərdən salam olsun sənə. Əkbər ilə Qasimə, Əkbər ilə Qasimə qurban cavanlar hamısı. O cavan dağı görənlərdən salam olsun sənə. O cavan balalar getdilər, şəhid oldular. Əkbər ilə Qasimə qurban cavanlar hamısı. O cavan dağı görənlərdən salam olsun sənə.